Dostlar deməli artıq sabahı ertəsi gündür. Mübarəkdir. Toya hazırlıq gedir. Güllərinin təmirini yoğururlar. İnşallah böyük toyda. Əti yoğururlar. Çox sağ olun, Allah canınız sağ olun. Sağ olun, sağ olun. Bu nənə yazır? Bu da bizim kebabçımızdır. Ona nə qoyacaq? Adam super kebabçı. Hə, orada muvanikdən, muvanikdən. Bu orada gedir. Gedin çöldə onun kim elə? Qodursun, qapını çox açıq qoymur. Sok gəlirmi bə? Ay, yine bunun aklına ailesine bağlamışsın. Bunun aklına ailesine bağlamışsın. Ailesine bağlamışsın.
Ama
Axşamdan bişirilir, süfrələrin arasına yığılıb ki, suyu çəkilsin. Safra
xala, bu nəyin soğandır? Qorumanın soğandır. Ha, bunu qoruyacaqsan. Sonra pomidor. Pomidorunu qoyacaq, bir tane ətini əlavə edir, suyundan yağını. Ha, buğlama kimi də, qızartma buğlama kimi. Ha, belə buğlamada. Kartopsuz da. Hə, buğlama. O pişirsə də yerini dəyişək. Yerdə yerim, bunlar güzəl. Limonza, salişni, aynı kurye salatı. Hər kəsə çox gözəl çıxdı. Əllərinə sağlıq, çox sağ ol. Allah bütün zəhmətini keçənlər hamısına. Bura soyuducudur. O taxtdır, amma soyuducu kimidir. Yağını kes, döş, koş, yapma. O döş, 100 Bizə dəfə qarışdı. Şur. Atışdım da. Ali, indi. Yox, atışdım da, şur. Nə var, 2 saat qaldı. Saat 2. Yerdə işləyir. Ha,
Meyve istesem? Veririm. Veririm meyve. Sağ ol, Yasafir xala, sağ ol. Əlin qolun var olsun, əla. Qəşək boğlama pişirirsən. Ört, ört. Qazan açdın, sonra verəcək elə, ört. Hələ o çəkilişdir. Bu ya kebapçı qardaş bizə kebabın yerini bunur gəlir. Amma mütləq ki qaynarsın. Qaynarsın, qaynars olmasa yapsın. Mən də gəldə deyirəm ki, yəqin ki... Ay, o yersin, ay, yox. Əlinə yapışıram. Mən də söyüksün əlinə. Yox, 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 qaynars. Hər əlin yana yapışır. Qonur yapışır da düz deyir. Əlin yana yapışır. Təxminə bir şişə nə qədər götürürsün? Ay, bir şişə... 100 qram. Yox, bir şişə 200 qram. 200 qram. 200 qram, amma baba bir deyir. Baba insan deyir, baba. Bir qoğa çıxdı, nə? Evdə tırmaqdan ötər, evdə tırmaqdan ötər. İndi 11-ni mən eləsəm olar. Gəl, əlini şüa olun, əlini şüa olun. Bunu oranınızda dəyişir. Sizə nəyə kimi tanımıyorsunuz, tazəyət tazəyət. Ayısın. Bu birinci, ayısın. Üzür birinci qabağı yapar, qoyma. Lazım olur, bu əlini dağına tutabilirsiniz. Çöv, olur, şüa çox batırmayın. Bir dəfə batırdım, uzaqdan uzaqda getdi. Bacarlandırırsınız. Ay, maşallah, bilmiyorum. Yo yo az biraz nazik nazik çok çok kanlı oldu şimdi. Hazreti o şey verdi meyve verdi. Şiş ay çok yarattı. Buna meyve verdi. Bu şiş dalı olacak. Ya şiş dalı dalacak. Ha ne yaptın da aysa? Bunları bak yere bile yıksın. Ucunu bitirmeyensin hele mi o sonra? Bir ucunu bir dalı. Ha açılmasın. Sen ilerine bak bunu bir alın. Değerli ziler görürsün de yani kebapçı qardaş və izah eləyir. Qəşəcən bir də də əlini bir dəfə də suya batır. Başını da bu qorbralarını bax belə düzəldir. Orası da düzəldir. Dur, qoy, özün bu qoyan qırağa qoy bərksin. Öz tutduğunu qoyan qırağa qoy bərksin. Hə, yoxlamaq üçün də. Ayrıca qoy, indi yoxlayarsın. Hə, gözünü qorxu. Bu da başqa üsuldur. Çox şükür, sənə dönəm, mənim dönəmə yaxsacaq. Bir kere qalma olmadı, daha doğru. Bir tutaya baxmayın. Tutaya belə olsa da bizə xeyir olur. Yaxşıdır mı? Hə, Allah qırdıla boş olsun. O, əsas yoğurmaq, qayırmaq məsələsi var. Ya Allah sağ kömək olsun. Ha, görür, bu da səndən örgəndir. Onu adlərini qoy, görə görə. Ayrı qoy kim biləkdən, ayrı qoy. Qarışma. Bu üç seçir, mən birini alın, qoy. Hə, heç nə. Birindən örgən əsləyəsin. Tamam, qayda. Tamam, əlin artıq yutadan yutmadan. Qoy, özüm götürüm. Görüm, götürə biləcəm. Hayır, bunu götürsən. Az da götürsələr, hər təlif gəlsən, az da götürsən. Buna bax, indi mən az da canlar düz. Az da canlar düz. Gəlizə şumarla, üzrünü şumar edəməyəsən. Ayysa, bəl. İndi pöl ki yerə. Dörddən böyük, qoy, mənlə böyük. Ayysa, mənlə qorxa olacaq. Evdə özü tutamın, nə əzizdir. Belə qalın. Ətə deyirəm, maşallah, elə yoğurubsan, elə özü şaqqız kimi yapışır, evə deyirəm. Yapışır, gələk yoğurdurasan, bu dinləyirlərsən. Ayysa, burada pırrını, pırrını, bak, pırrını, qatılır. Evə getsək. Birində elə gedək, gedək, hazırlaşmaq. Neçədir, evimin saat neçədir elmədi? Saat 4-dün yarısı. Yəni, bax, tavay-tavay gedək. Əlindən götürəm, bir də götürüb axıqda elədi, məsələcəm, dərər olacaq, bu axıqda mən dilini dəyəcəm. Bu arada ət qurğu azmı olar.
Kilo yarım ətə, yarım çox quyruq. Kilo yarım ətə, yarım çox. Baxdıq, çox yağlı ət yağlıdırsa da 100 qram, yarım 400 qram. Çox yağlı da, biz də axır tökülür. Nə var, daha boş olur. Thank you.
dənə, 52 dənə. Olacaq sən də hamı yox. Hoş gelsin Samay abi. Sağ olun. Hasta da hoş gelsin. Sağ olun. Abla mübarek olsun. Sağ olun, sağ olun. Sağ olun. Allah razı olsun. Allah sizlere de böyle bir nesil eylemesin. Sağ olun. Hoş gelsin. Adətən aş pişirəndə limon duzundan istifadə edirik. İndi limon duzu yadımızdan çıxıb evdə qalır. Əgər limon duzu olmasa limondan istifadə edə bilərik. Əgər bilərsiniz. Yağlı kəs gət. Kişmişimiz, aşımızın içinə qoyduğumuz kişmiş. Elə salafanda qoyuram, içinə də bir kişmiş qarşı. Yağ,
Gözəl olub şəkərim. Mağaranın ki qəhrəmanı. Davay, davay, getdi, tez çıx, çıx gün. Min görümüzə elə öt qapını.
aydın olsun. Babalar gözləriniz aydın olsun. Evlərə qazılı gözləri aydın olsun. Allah qorusun bu gözəl balaları. Gəlin bir gözəl dirəksin yiyin.
Thank you.